Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Vanqanın 2023-cü il üçün verdiği prognoz hər kəsi qorxudub. Xəzər Xəbər xarici media istinadən xəbər verir ki, çorluğuna görə Çor Kahin adlandırılan məşhur Bolqar Kahin Vanqanın prognozları gündəmi silkələməkdə davam edir. Bolqar qadının Çernobil nüvə fəlakətini, Şahzadə Diana'nın ölümünü, Sovet İttifaqının parçalanmasını proqnozlaşdırdığı iddia edilərkən, Balkanların Nostradamusu adlandırılan Vanqanın proqnozlarının 85% dəqiq olduğu iddia edilir. Vanqa 2023-cü ildə yerin orbitində müəyyən mənada dəyişiklik olacağını proqnozlaşdırsa da, bunun təfərrüatları verilməyib. Ancaq bu dəyişiklik nə olursa olsun, dağıdıcı nəticələrə səbəb ola bilər. Vanqanın digər proqnozları arasında nüvə silahının istifadəsi nəticəsində minlərlə insanın ölümü də var. Vanqanın bir digər proqnozuna görə, yer planetində indiyədək heç vaxt görünməmiş miqyasda nəhəng günəş fırtınası olacaq. Günəş fırtınası səbəbilə yer kürəsində elektrik və internet sistemləri zədələnə biləcəyi kimi, kosmosdakı stansiyalar, peyklər və astronavtlar da günəş fırtınasından mənfi təsirlənə bilər. Onun 2023-cü il üçün son iddiası qadağan ediləcəyini proqnozlaşdırdığı təbii insan doğumlarının sona çatmasını ehtiva edir.